Dünya Hristiyan ölkələrinin müqəddəs bayramı olan Pasxa bayramı münasibətilə bugün Kəlbəcər rayonunda yerləşən Xudavəng monastırına Azərbaycanda Hristiyan dini icmalarının səfərləri və ziyarətləri təşkil olundu. Onlar monastırın içində dualar oxudular, ayinləri icra etdilər və səfərlər bugündən sonra da müəyyən bayram günlərində də davam edəcək. Yanımda isə Alban Udi Hristiyan Dini İcmasının sədri Robert Mobili var və biz də Robert müəllimdən bugünkü səfər haqqında və səfərin təfsiratları haqqında danışacağıq. Robert müəllim, xoş gördük Kəlbəcərdə sizi. Ümumiyyətlə, bugünkü səfərlə bağlı sizin ilk öncə təfsiratlarınızı öyrənmək istərdim. Çox sağ olun. Bu bizim icmanın birinci səfərimiz deyil. Bu bizim demək olar ki, beşinci səfərimizdir Kəlbəcər rayonunda. Kəlbəcər rayonunda yerləşən müqəddəs, deməli, bu məbədə, bizim Xudavəng məbədə gəlməyin əsas səbəbi odur ki, Xristiyan dünyasında olan kimi Alban Udilər, bir Alban müstəqil kilsəsinin bir dini varislər kimi bu bayramı, həm Milad bayramı vaxtı ilə keçirdən və bugün də Pasxa, müqəddəs Pasxa bayramı keçirməklə bağlı biz bura gəlmişik ziyarətə. Və fərqli odur ki, bugünkü bizim ziyarətə Azərbaycanda qeydiyyatdan keçmiş başqa Xristiyan, deməli, konfesiyalar nümayəndələrlə bir yerdə gəlib ziyarət eləmişik. Ziyarətdə dua eləmişik, dualar eləmişik. Bizim əsas dualar burada gələn, deməli, Azərbaycan xalqının, Azərbaycan bugün işğaldan azad olmuş ərazilərdə olan, deməli, bizim məbədləri o acınacaq vəziyyəti görəndən sonra təbii ki, bizim birinci əsas diz çöküb bizim şəhidlərimi yada saldıq. Və həmişə də bizim, deməli, ziyarətdə onu mütləq yada salırıq. Və bugünkü ziyarətdə də həmən, deməli, konfesiyanın nümayəndələri də həmən bu duaların birinci duaları ondan idi. Sonra bizim dualar Azərbaycan xalqının vətəndaşları, Azərbaycan xalqda yaşayan və mənim böyük bir arzum odur ki, hər bir azərbaycanlı gəlib görsün. Bu işğalda 30 ilə yaxın olan işğal ərazisini görsün. Burada işğalda olan, deməli, bizim mədəni irsi görsün. Burada olan, deməli, dini abidələri görsün. Burada olan, deməli, tarixi yerləri görsünlər. Nə acınacaq vəziyyətdədir. Və bizim də əsas ziyarətin ondan ibarətdir ki, gəlib onu o yaddan çıxmış ögə olan, deməli, əsir olan məbədlər biz yaddan yada salaq. Bu bizim bir vətəndaş kimi borcumuzdur. Və bugün də bizi dəstəkləyən bir hər vətəndaşa biz öz minnətdarlığı bildiririk. Bizim, deməli, kütləvi informasiya vasitələsilə bugün, deməli, bizi dəstəkləyən bugün buya gələb bu əziyyət çətin bir yoluna bura gəlməyi bizim üçün biz xoşdur. Çünki bizim icma üçün bu bir dəstəkdir. Və gələcəkdə də mən hesab edirəm ki, belə bir məbəddə, belə bir gözəl yerdə bir böyük bayramlar keçirəcək, tədbirlər keçirəcək. Bu tarixi həqiqət bərpa olunur, çünki bu Alban mədəni irsidir, bu Alban müstəqil kilsəsinin irsəsidir, bu irsə erməni müstəqil kilsəsinin heç bir bağlantısı yoxdur. Bu odur ki, deməli, bizim yaddan çıxan bir irsi biz doğmalaşdırırıq bugün. Bu əsas məqsəd ondan ibarətdir. Və xoşdur odur ki, gözəl Kəlbəcərdə elə məbədlər, kilsələr həddindən çoxdur. Və biz gələcəkdə bunları bərpa edəcəyik. Biz burada turizm axını görəcəyik. Biz həqiqəti dünyaya çatdıracağıq. Bu gözəl köşə eləyəcək Kəlbəcəri. Çox yaxşı mövzuya toxunuz, Robert müəllim. Müharibə dövründə də biz bu mövzuları qabardırdıq. Ümumiyyətlə, Bakıda erməni kilsəsi var idi və biz o kilsəni necə dəmird etdirmişdik hətta və o kilsəyə bağlı heç vaxt o kilsəni saxtalaşdırmadıq. Və heç vaxt o kilsəni təqqil belə olunmadı. Ancaq işğaldan azad olunan ərazilərdə, hansı ki o vaxt işğaldaydı və o ərazilərdə ermənilər bizim məscidlərdə çox təhqiramiz şəkildə davranırdılar, orada donuzlar saxlayırdılar. Ümumiyyətlə, bugünkü bu Xudavəng monastırında da biz görürük ki, 93-cü ildən sonra Ermənistan Kəlbəcəri işğal etdiyidən sonra burada ermənilər özününkləşdirmə siyasəti aparıblar. Belə ki, bəzi yerlərdə öz hərfləri ilə xüsusi vasitələrlə yazılar yazıblar və bu da tarixi saxtalaşdırmaq kimi bir onların səyləri idi, nəticələri idi. Ancaq bu, təbii ki, tarix həqiqəti göstərdi, bu belə olmadı. Ümumiyyətlə, Azərbaycan bütün dünya dinlərinə hürmət eləyən bir dövlətdir, multikultural dövlətdir və buna bir nümunədir. Pasxa bayramında da və digər dini bayramlarda da Prezident İlham Əliyev də onların həmin bayram münasibəti ilə xalqlarına, millətlərinə təbrik məktubları ünvanlayır və bunu hər kəs açıq aydın görür, bütün dünya açıq aydın görür. Ancaq ermənilərin bugün Azərbaycana qarşı törətdiyi mənəvi, mədəni, tarixi abidələrdə törətdikləri təbii ki, azərbaycanlıları
heç yaxşı bir yani biz bunu qınayırıq. Yəqin ki bunu hər kəs qınayır. Bununla bağlı istəyərdim sizin fikirlərinizi. Yox, sizə mən razıyam. Ümumiyyətlə tarixlə Azərbaycan çox millətli, çox konfessiyalı bir ölkədir. Bu gün də elədir. Siz özünüz gördünüz bu gün bizim deməli bizim demək ziyarətdə nə qədər həm çox millətli, həm konfessiyalı nümayəndələri vardı. Onu 44 günlük müharibə də özü göstərdi. Biz möhkəmləndirdik. Bizi gücləndirdik. Bizim gücümüz birlikdə idi. Və o birliyi biz müharibədə də gördük. İşğaldan azad elədik. Və işğaldan azad deməli olan hər bir əskərin, hər bir millətin nümayəndəsi var. Hər bir konfessiyanın nümayəndəsi. Bizdə fərqli yox idi. Bu bizim gözəl bir Azərbaycan modelidir. Bu, bugün də elədir. Və siz düz qeyd elədiniz ki, mən Ağdamın özündə olmuşam. Ağdamın vəziyyəti nə gündədir? Oranın deməli dini ocaqlar nə gündədir? Məscid nə gündə idi? Mən həmişə deyirəm ki, həmişə gələndə bu işğaldan azad olmuş ərazilərdə mən hər bir Azərbaycan vətəndaşı bu həqiqəti görməlidir. Bu saxtalaşmayı görməlidir. Bu bütün deməli 30 ildə bu həmin bütün elementləri bu gün görməlidir. Və məndə məsələn sol tərəfdə baxırsınız ki, qapının girişində bu gəlmə saxta deməli elementləri biz görürük. Bizim doğma məbədlərdə. Tarixi həqiqətdir. Bura böyük ehtiyac elmi deməli iş aparmağa ehtiyac yoxdur. Bu hər bir vətəndaş görə bilər ki, qapının yanında gəlib erməni xaçkaları qoyublar. Yəni Sovet dövründə ermənilər buranı ziyarət eləmirdilər. Sovet sistemin mənfi tərəfi oldu ki, sadəcə bağlı idi qapılar. Saxtalaşdırmayıblar ki. Qapı bağlı idi. Sklad idi. Hər yerdə sinagogda, məsciddə, kiliselər bağlı idi. Tarixi yerlər bağlı idi. Amma saxtalaşma yox idi. Amma biz bugün başqa şey görürük. Biz bugün saxtalaşma prosesləri görürük. Vandalizm elementləri görürük. Deməli bir deməli müstəqil kilsəsinin üstündə başqa kilsənin elementləri, simvolları görürük. Budur dəhşət. Onu görməli və bunu araşdırmaq üçün böyük mütəxəssislərin böyük ehtiyacı var bizim bugün. Memara da, arxeoloqlara, deməli din xadimlərə bugün həmin saxtalaşma prosesini biz bugün böyük ehtiyac var elmi araşdırmalara. Azərbaycanı multikultural dövlət kimi də dünya ictimaiyyətində tanınması da böyük bir məncə göstəricidir. Təbii, mən sizə razıyam. Azərbaycan mən qeyd eləmişəm, yenə də qeyd eləmək istəyirəm. Ümumiyyətlə tarixən belə olubdur bizə baxanda. Həm Albaniya üzündə nə qədər millətlər yaşayır, nə qədər deməli konfessiyaların nümayəndələri yaşayır. Bugün Azərbaycan elədir. Bugün siz özünüz qeyd elədiniz ki, Bakının özündə bir balaca bir yerdə iki dənə sinagog, iki dənə kilsə, məscid, nətərdiyimi, orada dini ocaqlar nə qədər, bir Bakının bir ailəsində. Və burada mən birinci dəfə gələndə, inansız, mənim üçün ən dəhşətli o idi ki, dedilər ki, bəs siz erməni kilsəsində günə salmışsınız. Dedim, erməni kilsəsində günə salmışsınız. Bəs orada qazinodur. Dedim, nə qazino? Ümumiyyətlə Azərbaycanda qazino qadağandır. Onları mən başa saldım ki, siz o həmən, deməli, siyasi məqamlarla dünyaya qışqırırsınız ki, Azərbaycan. Azərbaycanın mərkəzində erməni kilsəsi mövcud. Mən həmən günləri şəkilləri vardı. Orada mən intervyu vermişdim, şəkilləri göstərdim. Bu həqiqəti biz çatdırmalıyıq. Bu Azərbaycan həqiqəti çatdırmalıyıq. O Azərbaycanda olan multikultural mühitin həqiqəti çatdırmalıyıq. Budur bugünkü bizim işimiz. Hər bir vətəndaş işidir. Bu da deməsin, heç kəs qırağa qalmasın ki, mənim işimdir. Yox, hər bir vətəndaş işidir ki, bu həqiqəti çatdırmalıdır. Xüsusilə Azərbaycanda yaşayan başqa millətin nümayəndələri, başqa konfessiyanın üzvləri öz deməli modelində dünyaya o həqiqəti çatdırmalıdır. Çox təşəkkür edirəm. Çox xoş oldu. Bəli, xatırladım ki, müsahibim Alban Udi Xristian Dini İcmasının rəhbəri Robert Mabili idi və biz Robert müəllimdən mütləq Xudavəng Manastırından savayı ümumiyyətlə Azərbaycanın multikultural dövlət olmasından və Ermənistanın Azərbaycanın tarixi abidələrinə necə mənəvi, necə saxtalaşdıraraq onu hansı vəziyyətə salmasından danışdıq. Real izləməkdə davam edin.